İstanbul'da vətən müharibəsində qazanılan zəfərin birinci il dönümü və Türkiyənin Respublika günü münasibəti ilə tədbir keçirilib. Türkiyədəki Azərbaycanlı İş Adamları Birliyi tərəfindən təşkil olunan mərasimdə çıxış edənlər Azərbaycanın 44 günlük vətən müharibəsində əldə etdiyi zəfəri bütün Türk dünyasının qələbəsi kimi qiymətləndiriblər. 2020-ci ilin Türkiyə-Azərbaycan münasibətləri baxımından tarixi bir olduğu, Qarabağın işğaldan azad edilməsi ilə bu münasibətlərin daha da mənalı və dərin ölçüyə çatdığı xüsusi vurğulanıb. Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov qardaş Türkiyənin işğaldan azad edilən ərazilərimizdə aparılan bərpa yenidən qurma işlərində yaxından iştirak etdiyini bildirib. Türkiyə-Azərbaycan parlamentlərarası dostluq qrupunun rəhbəri Şamil Ayrım isə Türkiyədən və Azərbaycandan olan iş adamlarının bu ayın sonlarında Şuşanı ziyarət edəcəyini deyib. Tabii burada iş adamlarımıza çok önemli görevler düşüyor. Gerçekten şehitlerimizin kanlarıyla sulanan bu topraklarda iş adamlarımızın yapacağı önemli hizmetler var. Burada gördüğüm manzara şu: Türkiye'deki Azerbaycanlı iş adamları birçoğu çok başarılı bir geçmişleri var ve çok güzel işler yapacaklarına ben inanıyorum. Çok farklı alanlardan gelen insanlar olacak. Onların tabii hepsinin ilgi alanları farklı ve farklı projelere ilgilenecekler. Çok fazla inkişaf var o bölgede. Yani şimdi hepsini saymak veya biz orada ne yapacağız, biz aslında görmeden de söyleyemiyoruz açıkçası ne olacak, ama asıl olan şey burada iyi niyetimiz var, burada bilgimiz var, birikimimiz var, şirketlerimiz var. Hepsinin orada bir yatırım yapma niyeti var.